Salam, belə bir sual paylaşmışdı. Klaskerdə sual işarəsinin yerinə yazıla bilməz. Cümləmiz budur. O bizi görüb dayandı. Klaskerin içində yazılıb ki, baş üzvləri işlənmişdir, nəqli cümlədir və sual işarəsinin yerinə nəsə yazılmalıdır. Amma bizə deyir ki, yazıla bilməz. O fikri seçin. Sualla tanış olduqsa, biz variantlara baxaq. Əvəzliklər ikisi də eyni məna növünə aiddir. Bilirsiniz ki, o əvəzlikdə, yəni buradakı o əvəzlik şəxs əvəzliyidir, biz əvəzliyində şəxs əvəzliyidir. Yəni, hər ikisi eyni məna növünə aiddir fikri düzgün götürülə bilərdi, amma virgül var burada. Virgül varsa, deməli, biz sözə əvəzlik deyil. Çünki əvəzlik olsaydı, qaydamıza görə, o əvəzliyindən sonra əvəzlik gəlirsə, virgülə ehtiyac yoxdur. Deməli, biz nədir? Burada isimdir. İsimdirsə, bir dənə əvəzlik olur burada. Bir dənə əvəzlik varsa cümlədə, biz necə deyə bilərik? Əvəzliklərin ikisi də eyni mənalarına aiddir. Deyə bilmər, yaxın. Deməli, bu fikri mən bura yaza bilmərəm. Düzgün cavab olur elə A variantı. Amma nə edirik? Hamısına baxırıq təbii ki. Təsirli kallı söz tamamlıq deyil. Bizi sözü təsirli kallı sözdür. Həqiqətən də tamamlıq deyil, zərflikdir. Bizi görür. İksimlikdə. Mürəkkəb feyli işlənməmişdir. Bəli, görür dayandı mürəkkəb feyli deyil. Görür feyli bağlamadır, dayandı da ayrıca bir sözdür. Heç bir mürəkkəb deyil. İdi hissəciyinə rast gəlinmir. Bəli, buradakı dı, idi hissəciyi deyil. Yəni, bəs keçmiş zaman şəkilsidir. Sonra. Keçmiş zamanda olan fiil işlənmişdir, artıq bunu dedin, bu fikir doğrudur. Yəni, B, C, D, E variantlarının hər birini mən buraya yaza bilərəm. Bir dənə A variantını yaza bilmərəm, çünki A variantı bu cümləyə aid deyil.